Mən hər bir Azərbaycanlının prezidenti olacağım şüarını irəli sürən İlham Əliyevə Azərbaycan xalqı daha 3 dəfə 2008, 2013 və 2018-ci ildə dəstək ifadə edərək ümummilli lider Heydər Əliyevin siyasi kursuna sadiq olduğunu nümayiş etdirdi. Beynəlxalq ekspertlər də etiraf edir ki, ötən 18 il ərzində prezident İlham Əliyev daxili ictimai siyasi sabitliyin möhkəmlənməsinə, əhalinin təhlükəsizliyi, insanların əsas hüquq və azadlıqlarının qorunmasına nail oldu. Həsrə bərabər 18 ilin zirvəsində təbii ki, işğal altındakı torpaqlarımızın azad olunması, ərazi bütövlüyümüzün bərpası ilə nəticələnmiş vətən müharibəsi dayanır. Prezident, Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə qazanılmış Qarabağ zəfəri xalqımızın qəhrəmanlıq tarixinə qızıl hərflərlə yazıldı. Azərbaycan qalib ölkəyə, xalqımız qalib xalqa çevrildi. Bu qələbə sayəsində regionda yeni reallıqlar yarandı. Dünya hərb tarixində xüsusi yer tutan bu müharibə Prezident İlham Əliyevin daha bir keyfiyyətini, sərkərdəlik məharətini üzə çıxardı. Qələbəni şərtləndirən mühüm amillərdən biri də Azərbaycan Prezidentinin diplomatiya müstəvisində çevik siyasət oldu. Müharibə dövründə İlham Əliyev xarici kütləvi informasiya vasitələrinə 30-dan çox müsahibə verdi ki, bu da münaqişə ilə bağlı həqiqətlərin beynəlxalq ictimaiyyətə çatdırılmasında mühüm rol oynadı. Azərbaycan xalqının zəfər tarixinə qızıl hərflərlə yazılan vətən müharibəsindəki qələbə ilə yanaşı, ölkədə digər istiqamətlər üzrə də böyük uğurlara imza atılır. Prezident İlham Əliyevin rəhbərliyi altında son 18 ildə Azərbaycanda demokratik təsisatların möhkəmləndirilməsi, siyasi pluralizm, insan hüquq və azadlıqlarının təmin edilməsi, vətəndaş cəmiyyəti institutlarının gücləndirilməsi istiqamətində ardıcıl siyasət həyatı keçirilib. Beynəlxalq və yerli mütəxəssislər Prezident İlham Əliyevin hakimiyyəti illərində iqtisadi sahədə də ciddi uğurlara imza atıldığını bəyan edirlər. Nəhəng transmilli energetika və nəqliyyat layihələri həyata keçirilib. Bakı-Tbilisi-Ceyhan əsas ixrac neft kəməri, Bakı-Tbilisi-Ərzurum qaz kəməri bu layihələr sırasında xüsusi yer alır. 2014-cü il sentyabrın 20-sində Avropanın enerji təhlükəsizliyinin, həmçinin Azərbaycanın perspektiv inkişafının və iqtisadi maraqlarının təmin edilməsində böyük rol oynayacaq Cənub qaz dəhlizinin təməli qoyulub. Həmçinin Avropa və Asiyanı birləşdirən Şərq-Qərb və Şimal-Cənub beynəlxalq dəngliyyat dəhlizlərinin yaradılması istiqamətində böyük işlər görülüb. Azərbaycan eyni zamanda kosmik ölkələr klubuna daxil olub. Hazırda Azərbaycan beynəlxalq aləmdə müstəqil mövqeyi ilə seçilən dövlət kimi tanınır. Ölkəmizin beynəlxalq nüfuzu getdikcə yüksəlməkdədir. 2011-ci ildə Azərbaycan 155 dövlətin dəstəyi ilə BMT Təhlükəsizlik Şurasına qeyri-daimi üzv seçildi. 120 dövlətin təmsil olunduğu qoşulmama hərəkatına üzv qəbul edildi. Bugün Azərbaycan hərəkata sədrliyi edir. Prezidenti olan etimadın nəticəsi olaraq, ölkəmizin daha bir il əlavə olaraq təşkilata rəhbərliyə etməsi qərarı alındı. Azərbaycan bugün Türk Şurasına sədirlik missiyasında uğurla həyata keçirir. Respublikamızın bir sıra iki tərəfli və çox tərəfli formatlarda fəal əməkdaşlıq əlaqələri qurması Azərbaycanın regional və beynəlxalq maraqlarının müdafiəsində özünə məxsus rol oynayır. Bütün bunların təməlində Prezident İlham Əliyevin uğurlu siyasəti, zəngin dövlətçilik təcrübəsi dayanır. 2003-cü ildən başlanan bu fəaliyyət bugün xalq lider formulunun ən yüksək səviyyədə olduğunu təsdiq edir. Malik Həsənov, Elnur Orucov xəbərlər.